Kardeşimiz soruşur ki, kısacası sual bundan ibarettir ki, kadın kaşına renk koyabilir mi? Ola bilər ki, kadının kaşı enli olsun vesaire kimi vesaire kimi, kaşını güzel göstermek için kadın renk koyabilir mi? Ve burada elm ehli deyir ki, qəti şekilde kadın kaşına renk koyabilmez. Bu şeriyete göre qadağandır. Çünkü bu aldatma alametlerindendir. En azından. Ama kaldı kaşı almak, bu barədə lənət var. Peygamber sallallahu aleyhi ve sellem sahih hədisdə lənətləyib kaşını alan kadınları. Ve ona göre Allah yaradan şekilde kalmağı insan daha tercih eləməlidir, daha öndərməlidir. Ve kısacası kaşla qəti şekilde oynamaq olmaz. İstersen saç almaq, istersen renk boyamaq, bunların hamısı Müslümanlara, gayri-Müslümanlardan daxil olmuşdur. Bu Sələf-i Salihin zövcələrində belə bir şeyler məşhur olmamışdır. Ona görə Müslüman möminət qadın bu cür əməllərdən uzaq olmalıdır. Çünki Peygamber sallallahu aleyhi ve sellem sahih hədisdə buyurur ki, Mən təşəbbəhə bi qavmin fəhüvə minhum. Kim bir qavma oxşayarsa, o da onlardan olacaq. Ona görə sən çalışkinən, möminət sahabelerin qadınlarına oxşa ginən və sən çalış onların yoluna getməyə çalış və bu qeyri-müsəlmanlar tərəfdən müsəlmanlara keçən bu Allah'ın razı qalmadığı əməllərdən uzaq dur. Allah yardım eləsin. Bəli, dediyim kimi qardaşım, qaşı almaq kesinlikle haramdır. Möminət qadınların sifətindən deyil qaşı almaq. Peyğəmbər sallallahu aleyhi ve sellem qaşını alan qadınları lənətləyib. Peyğəmbər sallallahu aleyhi ve sellem qaşını alan qadınları lənətləyib. Lənət möhtərəm qardaşlar Allah'ın rəhmətindən uzaq olmaq demək. Ona görə bu səhlənkar olması məsələlərdən deyil ki, hətta müsəlmanların zövcələri kafir zövcələr, kafirlərin qadınlarına bənzəsin. Saçını gündəlik alsın və s. kim qaşını almaq üçün gündəlik vaxt sərf etsin. Xeyr, bu müsəlmanların qadınlarının əməllərindən deyil. Rəng qoymaq da həmçinin olmaz. Elm əhli deyir ki, rəng qoymaq da olmaz. Təbii ki, bu üzdən çıxan tüklərlə ilgili Elməlinin fətvaları var. Amma qaş başqadır. Qaşı Allah-u Teala istədiyi kimi yaradır və Allah-u Teala hər kəsə lazım olduğu şəkildə, yaraşan şəkildə yaratır. Və eyni saqqal kimi. Yəni elə bir ki, bir insan qaşı ilə, qabağı ilə oynasa, gək kəsir, gək rəng qoyur, gək alır, o deməkdir ki, Allah yaradan bu qaşın razılığını bildirmir. Elə bir ki, Allah-u Teala bunu gözəl yaratmadığını, yəni ki, əməli ilə göstərir. Xeyr, belə olmalıdır. Qaldı o rəng qoymaq da elm əhli icazə vermir. Əgər sifətdən çıxarsa qadından tük, elm əhli buna icazə verir ki, o tükü götürə bilər sifətdən. Çünki sifət adətən qadında tük yeri deyil. Sifətdə tük qadına nisbətən sifətdə tük yeri deyil. Ona görə götürə bilər. Amma qaldı qaşa gəldikdə bayaq dediyim kimindir.